Lənkəranın elektrik təsərrüfatı yenilənir. Məqsəd Sovet dövründən qalan və istismar müddəti sona çatan yarımstansiyaların yenidən qurulmasıdır. Bu, abonentlərin birbaşa dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təminatına imkan verəcək. Lənkəranın 14 kəndinin elektrik təsərrüfatı yenidən qurulur. Səpnəkəran, Yuxarı Nüvədi, Şürük, Türkəkəran, Moğunucba, Tütəpeşdə, Xolmiliş, Xəkəran, Seydəkəran, Kənarmişə kəndləri, Habelə, Gərmətük və Aşağı Nüvədi qəsəbələrinin 10 kilovoltluq və 0,4 kilovoltluq elektrik xətləri yenilənir. Hazırda bu günləri 850-yə qədər bizdə 10 kilovoltluq dayaq dəyişdirilmişdir. Bir təxminən 1400-ə qədər 0,4 siplər basdırılmış. Təxminən 6000 kilometrə qədər çılpaq naqillər, kabillərlə əvəz olunmuşdur. Tikilməkdə olan yarımstansiyada bir 40% işlər, 50% artıq işlər görülüb qurtarmışdır və inşallah 4-5 ay ərzində bunlar istifadə verilməlidir. Rayonun Səpnəkəran kəndi ərazisində 14 kəndi əhatə edən və 10 mindən artıq abonentə xidmət göstərən 8 mova gücündə yarımstansiya hazırda 20 mova gücündə yarımstansiya ilə əvəzlənir. Bu da əhalini daha fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təmin etməyə imkan verəcək. Bütün avadanlıqlar yarımstansiyalarda demontaj olunur və yenisinə əvəz olunur. Gündəlik 3-4 briqada hal-hazırda ərazidə işləyir. Kabil xəttləri çəkilir, 10 kilovolt xəttlər təzələnir, 35-10 kilovolt yarımstansiya yenidən qurulur. Əhalinin say artımı və tələbata nəzərə alınaraq sözü gedən kəndlərdə 64 ədəd 10,04 kilovoltluq transformator məntəqələrinin quraşdırılması nəzərdə tutulub. Artıq 8 kənddə proses başa çatıb. Bu yarımstansiyalar əhalinin enerjilə daimi tələbatını ödəməkdən ötəri bütün standartlara uyğundur. Həmin bu yarımstansiyaların buna etibarlığı çox böyükdür. Keçmiş yarımstansiyalarından fərqli olaraq bunlarda fasilələrin yaranmasına heç bir şərait yoxdur. Lənkəran elektrik şəbəkəsi ümumilikdə 55 min abonentə xidmət göstərir. Əhalini fasiləsiz elektrik enerjisi ilə təmin etməyə hesablanan tədbirlər israfçılıq hallarının qarşısını almağa, itkini minimuma endirməyə imkan verəcək. Pərvanə Əliyeva, Vüsal Yaqubov, Lənkəran.